Salam aleyküm dostlar. Bugünkü yemeğimiz tərəvəz yeməkdir. Vegetarian yeməyi. Yəqin ət və ət məhsulları xoşlamayanlar bu yeməkdən hazırlaya bilər. Və vegetarianlar. Bunun üçün bizə ağ kələm, göy soğan, acı biber. Mən acı biber vuracağım dostlar. Bunun ona görə ki mənim qonaqlarım Hindistanlılardır. Onlar çox acı yediyinə görə acı biberdən istifadə edəcəm. Siz istəsəz vurmaya da bilərsiniz. Ağ soğan, kök, duz istiot. Bir də burada dostlar soya sosu var. Bundan istifadə edəcəm. Keçup, qırmızı biber və yaşıl biber. Başlayıram, bunlar hamısı doğrayacağım. Arasından az-az doğrayıb sizə göstərəcəm hansı formada doğrama lazımdır. Sonra da inşallah başlayacağıq pişirməyə. Birinci soğandan başlayırıq. Slasir, uzun doğrayırıq. Hamısını az-az doğrayıram ki həm vaxt pis olmasın. Yaşıl biberi de doğruyu uzun uzun slicer, hem için kırmızı biberi de. Qaldı dostlar, acı biberlə köy soğan. Bunu da xırda doğruyuruq. Formada. Həmçinin köy soğanı da. Dostlar, indi hamısını az-az doğradım, göstərdim. İndi hamısı doğrayacağım, sonra başlayacağım inşallah pişirməyə.
Bəzi dostlar, biz başlayırıq yeməyin bişirməsinə. Bizim bütün zakatokkamız hazırdır. Hər şeyim yanında hazırdır. Və bunu biz çubuğun qazanda eləyəcəyik. Bunda yemək həm altı yapışmır, həm də çox dadlı alınır. Və başlayaq. İndi yağ əlavə elədik. Yağ qızandan sonra birinci soğanla başlayacağız. Arkadaşlar yağımız kızdı. Soğanı alacağız. Yani dostlar yemeği her zaman bir 80-100 nəfərlik pişiririm. Yani ev şəraitində eləmək istəyirsə soğan az edelim. Soğan biraz qovrulur, tam qovurmamış üstünə kök əlavə olunur. Ona görə ki, kök biraz gec bişir. Soğanla kökün bişirmə vaxtına görə, eyni vaxtı bişsin deyə kök əlavə edirik. Hə dostlar, indi üzərinə kök əlavə edəcəyik. Soğan biraz qovrulur. Kök də biraz qovrulduqdan sonra üstünə biber, ən axırda da kələm əlavə edəcəyik. Hə dostlar, biraz bu qovrulduqdan sonra üstünə acı biber əlavə edirik. Və göy soğanı. Yenidən qarışdırırıq. Biraz bunu qovruqdan sonra üstünə yaşıl və qırmızı biberi əlavə edəcəyik. Hədəfdə bunu qovurduq, üstünə də qırmızı ilə yaşıl biberi əlavə etdik. Yenə də qarışdırıq, qovururuq. Və dostlar, qovurduqdan sonra biz bunu əlavə edirik soya sos. Mən bu qədər əlavə elədim. Siz baxır həcmə, nə qədər eləsəz, bu qədər az vurmaqla, qədər çox vurmaqla. Duz vurdu. Qaraş sos. Bir də sarı kök vurur. Və bura ketçup qoyulur, belə deyil. Özdən qarışdırırım. Ən axırda da kələmi qatacaq. Hə dostlar, üzərinə kələmi əlavə edirik. Bəzən qovrulur kələmdə və yeməyimiz hazırdır. Bol tərəvəzli yeməyimiz. Və dostlar, bizim yeməyimiz
Hazırdır. Buyurun. Tərəvəzli. Bol tərəvəzli və bitirəm yeməyi. Çünki ət və ət məhsulları xoşlanır. Belə bir yemək hazırlaya bilər. Çox da tatlı görsəniz. Xoş olsun. Əgər videomu bəyəndinizsə kanala abunə olmanı unutmayın. Yeni videolar, yeni